Və biz keçirik artıq növbəti mövzumuza. Artıq sonuncu mövzudan danışmaq olar. Əsas mövzu kimi Kubok turnirinin finalında 4300 tamaşaçı olacaq. Atalanta komandası onsuz da UEFA Şampionlar Liqasına böyük ölçüde vəsiqəni təmin edib. Artıq Atalanta ve Kubok yarışının finalında da Gasperini'nin komandasını Juventus'la görüş gözlük. 4300 tamaşaçı elbette koronavirus testinden keçməlidirlər. 48 saat ərzində mobil tətbiq hazırlanıb. Bütün tamaşaçılar ondan istifadə etməlidir. Orada deməli, məsələn, ola bilər ki, hər hansı bir şəxs son 6 ay ərzində koronavirusa yoluxub, sağalıb. O da məlumat kimi Yəni orada datalar olacaq. yığılacaq Bəli, bütün həmin məlumatlar. adamın. Daha sonra ola bilər ki, vaksinasiya olunub, o prosesdə iştirak eləyib, o məlumat da olacaq. Və əlbəttə ki, bunlar Yəni yoxdursa, amma test say əlbəttə seçmə tamaşaçılar olacaq da yəni. doğrudan sağlam. Məsələn, 4300 sağlam azarkeş rəqəm təbii ki görüşürüz. 4300 indiki vəziyyətdə yaxşıdır. Amma bir neçə il əvvələ baxanda yəni bu təxminən bir tribunalıq tamaşaçıdır. Amma heç yoxdan bu daha yaxşıdır. İndi bu mən bilmirəm bu tamaşaçı sayı klublar arasında necə bölünəcək, bərabərmi və yaxud da müəyyən Yəqin ki pay bərabər olaraq. olur. Yəqin ki bərabər Həm də olur. stadion tutumu baxımından da normaldır da 4300 tamaşaçı Sassolo'nun o Mapei stadionu üçün normal görsənəcək yəni sırf Bəli. televiziya baxımından desəm yəni kameralar baxımından normal Düz azarkeşlərin fikri haçalanır bir qədər. görə Belə biləcək stadionlarda tamaşaçılar. final izləməyi bir çox azarkeş sevmir. Sırf o yaranan avhavaya Yox, görə. hal-hazırda bu şəraitdən istifadə etmək Yox, olar da yəni. sırf stadionun ümumiyyətlə o tərtibatından söhbət gedir. Yəni finalları həmişə daha böyük, daha Daha əzəmətli əzəmətli stadionlarda izləməyə stadionda. öyrəşmişik. Federasiyanın qərarıdır. Amma Hələ indiki nə yaxşı ki, vəziyyətdə İtaliyada oldu bu. Yəni növbət yaxşı ki hələ əvvəlki oynayırlar. Yaxşı ki hələ oynayırlar. İtaliyadadır, sən də əvvəlki bilirsin. illərdə başqa qitələrdə idi hətta İtaliya Kubokunun finalları. Qətərdə keçirilirdi. Amma nəticə olaraq nə? Bu məncə bir mənalı cavabı olmayan sual evə Juventus mövsümü İtaliya Kubokuyla başa vura bilər. Yəni bu ən azından nəyə bənzəyir? Qatı yəqin ki o trofeysiz, mükafatsız boş keçirmək istəməyəcək. Hə, amma Atalanta nə istəyir bu mövsümdən? Atalanta her Mən şeyi böyük istəyir. ölçüdə Atalanta'nın İtaliya seriyanın üçlüyündən düşməyəcəyinə tam Ve biz inanmaq dediğimiz olar. təsdiqlənir. İki Deməli, və yaxud əvvəlcə da dördüncü üçüncü. yer, sonra üçüncü yer, bu mövsümdə ikinci yer. Növbəti mövsüm Atalanta şempiondur. Yani bunu belə ifadə etmək olar yalnız. Yəni Silsilə qanuna kimi gelir. uyğunluqla hə. Belə olmalıdır və olsun. Nəyi pisdir ki Atalanta? Nə Bəli, Razzurri? Inter İnter oldu, nə ola Razzurri? İndi olsun bilirsə, Atalanta. Juventus Çempion Liqasından kənar qalmaqla üz-üzədirsə, Ehtimalıdır, niyə də olmasın? Çox maraqlı çempionat izləyirik. Digər nəticələrə nəzər yetirək və daha sonra verilişimiz tədricən yekunlaşacaq. Bologna komandasının heyətində əlbəttə bir əlamətdar hadisə baş verdi. Bildiyin kimi Wisdom Ami 15 yaş 274 günlüğünde meydana çıxdı ve A seriyasında en genç futbolçu kimi tarixe düşdü. Komandası 0-2 hesabı ile udusa da belə Və bu fərqləndi. Siniša Mihajlović'in seri üçün növbəti tövbələrindən Ve biri. Adı da çok maraqlıdır, Wisdom, müdriklik. Yani bu yaşında artık o müdriklik seviyesine çatıp ki, A seriyasında debüt edir, meydana çıxır. Ve İtalya futbolu için elbette bu kazanç olabilir. Diğer nesnelere bakanda Crotone A seriyasını terk etmiş komanda Verona'nı məğlub etdi. Juric çok əsəbiydi. Juric komandasının oyununa hiç razı değil ve bildirdi ki məğlub kimi oynadık. Sanki məğlub olmak için yani meydana seriyaya çıkmıştı. Düşməyi garantiləmiş komandayla Hede, məğlubiyyət. Çok qeyri-adi nəticə idi. Crotone onsuz da Parmanla özüylə çəkdi o 4-3 Hatta maraqlı, hesablı oyundan. Parman keçdi yəni keçib hazırki vəziyyətdə. Bir xal Parman qabaqlayıb. Atalanta Benevento'nu məğlub etdi. 2-0 ikinci yerdədir. Bayaq da dediyimiz kimi Bologna Genoa, bəli, Wisdom Ami'nin rekord müəyyənləşdirdiyi maçda Genoa 2-0 hesabı ilə qələbə qazandı. Inter Roma'nı məğlub etdi 3-1. Lazio Parma'dan üstün oldu 1-0. Sampdoria Spezia görüşündə qalib müəyyənləşmədi 2-2. Sassuolo Juventus karşılaşmasında Dybala və Ronaldo'nun 100 gol həddinə çatdığı maçda Turin futbolçuları 3-1 hesabı ilə qələbə qazandılar. Milan isə 3 gün ərzində Turin şəhərinin təmsilçilərinin qapısından 10 top keçirdi və Torino'nu 7-0 hesabı ilə məğlubiyyətə uğratdı. Cagliari Fiorentina maçında hesab açılmadı. Napoli Udinese görüşündə meydan sahibləri
5-1 hesabı ilə qələbə qazandılar. Və bu tur əlbəttə İtaliya derbisi olacaq. Juventus-Inter görüşü olacaq. Belə baxanda ciddi bir əhəmiyyəti yoxdur Inter üçün. Sadəcə derbi görüşüdür. Uduzmamaq lazımdır, vacibdir. Ada görə oynamaq lazımdır. Amma Juventus üçün böyük əhəmiyyəti var və çox qısa xahiş edirəm bu görüşlə bağlı fikirlərini bildirərdin. Artıq sonra sağollaşacaq. Juventus nə etməni asılı olmayaraq bu oyunda qələbə qazanmalıdır. Nə yolla olur nə yolla olsun. Söhbət yaxşı mənimdə futbol yolundan gedir. Ki, əks halda mən Milan Kaliar oyunu biraz haradasa təhlükəli oyun kimi görmək olar. Çünki orada Milan xatir itirəcəyi təqdirdə Juventusun qələbə qazanmağı Böyük ölçüdə Çempion Ligasında o 4-cü vəsiqəni burada məncə fərqi yoxdur. 3-cü yerimi tutdun vəsiqə qazanın 4-cü yerimi. Yəni birbaşa qrup mərhələsi üçün. Ona görə də bu oyunda Juventus istənilən halda qələbə qazanmağa məhkumdur. Burada Genoa-Atalanta oyunu da var. Atalantanın səfər oyunu. O qədər təhlükəli oyun saymaq olmaz. Baxma, yaxşı Genoa son turlarda yaxşı formadadır. Yəni, rəqiblərinə baxmayaraq, Juventus qələbə qazanmalıdır ki, rəqiblərinin xal itirməyini gözləsin. Və ən azı bəli, onu gözləyə bilsin, bir mənası olsun gözləməyinin. Yoxsa özü qalib gəlməsə, heç bir mənası olmaz. Oyunlar hələ ki, fərqli saatdadır. Yəqin son turda yalnız eyni saatda başlayacaq oyunlar. Orada artıq bir qol belə hər şey dəyişə biləcək. Elmidar, sənə təşəkkür edirəm. Hər şeydən danışdıq. Interlə bağlı əlavə mövzularımız da oldu. Komandanı həm çempionluq, həm də yeni logo münasibəti ilə, yeni forma münasibəti ilə təbrik edirik. Sənə təşəkkür edirəm. Verilişimizə gəldin, rəng qatdın, dəyərli fikirlərini bölüşdün. Növbəti verilişlərdə də inanıram ki, səninlə görüşəcəyiz. Tamaşaçılar, Scudetto-dan bu həftəlik bu qədər. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.